Hər kəs salam, investor proyekt izləyiciləri. Mən bu günlərdə sizə OKX birjasını göstərəcəm. Dostlarım, ilk öncə deyim ki, birjayə baxın, burdan qeydiyyatdan keçirik və burdan loqin deyərək əgər hesabımız varsa giriş edirik. Bu aşağıda da gördüyünüz kimi sistemin dili və hansı valyuta ilə görmək istəyirsinizsə, onu buradan confirm edərək təsdiqləyə bilərsiniz. Gördüyünüz kimi burada e, populyar, e, yəni ən çox qiymətləri qalxan kriptovalyutaları qeyd ediblər. Təbii ki, bunlar da bunların e, çıxarmış olduğu OKB və e, OKT, OKZ tokenləri də bir rədiyə. E, yazılır, yəni bunların öz tokenlərdə hal-hazırda da bunlardakı qalx qalxışları görürsüz. Və e, sistemin həm NFT platformu var, həm də ki Belə deyim, bir növ e, Binance-a çox bənzəyir. Hətta, yəni e, birjaların yəni ən yüksək səviyyələrindən biridir. Yəni bu bu qədər birjalar var. Yəni bunların içində KuCoin-dir, Binance-dir və OKX da birjası həqiqətən çox güclüdür. Ona görə biz də e, sizlər üçün listələməyə qərar verdik. Burada gördüyünüz kimi, istəsəz telefonunuz üstündə yükləyə bilərsiniz. Play e, Store-dan birbaşa yükləyə bilərsiz və burdan da App Store-dan da baxın, yükləyə bilərsiz. Həm də ki, kompüteriniz üçün də birbaşa bu proqramı yükləyib kompüterinizdən də istifadə edə bilərsiz. İndi isə sistemdə necə qeydiyyatdan keçirlər? Baxın, bunun üzərinə tıklayırıq, sign up. Bura sadəcə mail və parol adresinizi yazaraq və ya istəsəniz Telegram, Google hesabınızla da birbaşa özünüzə hesab yaradırsınız. Hesab yaradıldıqdan sonra isə qarşımıza belə bir səhifə çıxır dostlarım. Burada həm borsa var, həm wallet var. Yəni bunları da birazdan sizə göstərəcəm. Burada istəsəz ilk öncə bunun üzərinə tıklayın. Yəni sizə bir janı tamamilə hər şeyi göstərəcəm. Bu bizim fonlama hesabımızdır. Burada istədiyimiz kripto valyutanı yadıra bilərik. Sadəcə olaraq bunun üzərinə tıklayırıq. Yəni yatırımın üzərinə istəsək, məsəl üçün Bitcoinlə yatırım edirik. BDC Bitcoin və ya BTC-yə eriyici 20 ilə burada gördüyünüz kimi bəzi networklər var. Onlardan da istifadə edə bilərsiz. Ondan sonra davam etdiririk. Gördüyünüz kimi artıq yəni bizə adres verib istəsə yeni adresdə baxın burdakı adresləri də əlavə istədiyiniz adresi əldə edə bilərik və ya daha çox adres istəsəzsə daha çox adres əldə edə bilərsiniz. Yəni yaratmağınız mümkündür. İndi isə təkrardan qayıdaq. USDT ilə deyək ki, yatırım edəcəyik. Burdan USDT-ni seçirik. USDT nisbi USDT TRC20, USDT ERC20. USDT bu OKX OK birjasına aidddir və Polygon və Solana ilə də yatırımlarınızı edə bilərsiniz, gördüyünüz kimi bu şəkildə. Həm də ki, istəsəz təkrardan yeni adreslər də əldə etmək mümkündür. İndi isə e, bu da AltSat hesabıdır. AltSat hesabında e, Bitcoin və ya Ethereum, Litecoin və OKB-ni, yəni bunların buda tokenlərdi. İndi bunu sizə göstərəcəm. Gördüyünüz kimi hazırkı ki qiyməti 11 dollar 22 sentdir. Bu gün 10 dollar 26 sentdən 11 dollar 34 sentə qədər qalxıb. Yəni bu e, OKB, yəni OKX birjasının çıxardığı OKB tokenidir v alçıqlar necə olur? Bunun üzərinə tıklayırıq burdan. Gördüyünüz kimi bir çox özəlliyi var. Məsələn, burada qiyməti qeyd edirik, istəsaz ala bilərsiz və istəsaz xeyirlə də alım-satımlar etməyə olar, zəralə də, yəni hansı zamanda duracağınızı özünüz özünüz seçirsiniz. Yəni bu şəkildə alımlarınızı, satımlarınızı edirsiniz. Burdan da sat var, hal-hazırda aktiv şəkildə gördüyünüz kimi insanlar tərəfindən alınır və satılır. Həmçinin e, Bitcoin USDT-də bu şəkildədir. Ethereum USDT-nə də bu şəkildə ala bilərsiz. Toplamda e, hal-hazırda 695.314 e, belədir. Ethereum satılır və 35.531 e, 550-lərdə də Bitcoin hal-hazırda bir java var və alım-satımı olunur dostlarım. Yəni burdan bu sayədə alım-satımlar ə rahat bir şəkildə edə bilərsiniz. Alımlar və satımlar saniyəlik saniyəlikdir və istədiyiniz ə, qiyməti də özünüz təyin edirsiniz. Təyin etdikdən sonra qoyduğunuz qiymətdən artıq ə, satılır. Təbii ki, birjada ilk ə, qiymətinizin, yəni qoyduğunuz təklifin ilk görünməsini istəyirsinizsə, burdakı baxın, qiymətlərə uyğun hərəkətlərinizi etməlisiniz və bu da bunların NFT layihələridir, gördüyünüz kimi. Bir çox NFT məşhur NFT layihələri var. Burdan da bunlara göz ata bilərsiz, hətta ala bilərsiz. Metaverse Metaverse-lə də əlaqəli layihələr çox yaxında çıxacaq, amma NFT marketplace-lər hal-hazırda aktiv bir şəkildə legal olaraq işləyir və alım-satımlarınızı baxın buradan da asan bir şəkildə edə bilərsiz. Sadəcə olaraq düjunanızı e, bura bağlamanız yetərli idi. Burada gördüyünüz kimi qiymətləri var. Yəni burdan istədiyiniz, e, necə deyim, NFT-nizi satın ala bilərsiz, həmçinin də onların e, qiymətlərinə falan e, burdan öz təkliflərinizi falan verə bilərsiniz. Həm də ən son e, burada da gördüyünüz kimi alonlar, satanlar, satın alanlar, yəni bununla bağlı bütün məlumatlar onsuz da sistemdə var. Hə də dostlar, burada e, KYC doğrulaması var, yəni ki hesabınızı e, doğrulamalısınız. Burada e, hesabınızı doğrulamadan təbii ki bir çox şeyi edə bilməyəcəksiniz. Yəni e, necə deyim isə, qısıtlamalar olacaq. Amma əgər hesabınızı tam olaraq e, doğrulasaz, onda istədiyiniz kimi e, hesabınızı necə deyim, idarə ilə edə biləcəksiniz. Bu şirkətlər üçündür. Bu isə e, Yəni biz şəxsi hesab açırıqsa e, buradan hesabımızı doğrulamalıyıq, buradan ölkəni falan e, seçməliyik. Məsəl üçün seçdiyimiz ölk ölkəni qeyd edirik, sonra adımız e, burada pasportumuzun nömrəsi falan hamsını baxın bura qeyd edib, məlumatları göndərib hesabımızın e, doğrulanmasını e, tələb edə bilərik. və burdan e, gördüyünüz kimi kripto valyutada satın ala bilərsiniz məsəl üçün deyək ki e, 250 USDT satın almaq istəyirik toplamda balansımıza 246.90 USDT göndəriləcək və kartımızdan 250 USDT e, çıxılacaq istəsəniz Mastercard, Visa card e, banka e, banka transferi, AdvCash, Apple Pay və SEPA ilə e, ödənişlərinizi edə bilərsiniz amma Visa, Mastercard və AdbCash düzlanmanız varsa buradan baxın asan bir şəkildə kripto valyuta da satın ala bilərsiniz həmçinin P2P ilə də burdan dəyişimlərinizi edə bilərsiniz. Məsəl üçün Payeer-lə bir çox Skrill falan da var, AdbCash də var. Yəni burdan daha sərfəli qiymətə də tapıb etmək olar. Görürsüz, Pioneer falan, PayPal falan, hamısı var, dostlar. Hətta mən burada səhv etmirəmsə, WebMoney də gördüm. Bir dəqiqə. Aha, burada da gördüyünüz kimi. İstəsəz WebMoney ilə də, də dəyişikliklərinizi edə bilərsiniz asan bir e, sayeda. Və Buradan da gördüyünüz kimi 500 dollara qədər olan sürpriz e, qutular açma şansınız var. Bunu da tələb edə bilərsiniz. Bunun üçün e, nə etməlisiz? Proqramı endirməlisiz. E, kompüterlə idarə edirsənsə kompüterlə, telefonla idarə edirsənsə e, istədiyiniz sistemə uyğun e, məsəl üçün iOS sistemi qurursunuzsa iRedress App Store-dan, e, Android sistemi işlədirsizsə təbii ki Play Store-dan endirməlisiz və burada da Telegram, Twitter, Facebook, Reddit, Medium hesabları var. Hamsa burada baxın qeyd olunub. Yəni ee layihədə bir çox şey var, yəni bir halda. Həqiqətən çox böyükdə hər şey var. DeFi olsun, ikili yatırımlar olsun, sabit coinlər olsun, staking olsun. Stakingin hətta üzərinə tıkladım və sizə göstərəcəm burada gördüyünüz kimi. Stakingdə bir çox kripto e, valyutanda e, yatıra bilərsiniz. Burada günlər var. İstədiyiniz günə 60 günlük, e, 90 günlük, 15 günlük e, gördüyünüz kimi. Yerlər hələ ki boşdur. Yəni istədiyiniz, e, necə deyim, kripto valyutaya da burada staking edə bilərsiniz. Yəni yatırım edə bilərsiniz və buradan da staking nədir haqqında istəsəz videonu da izləyə bilərsiniz. Və DeFi layihəsi Ethereum 2.0 layihədə yəni hər şey var da dostlar. Yəni bir sözlə belə deyək, hər şey ə, burada qeyd olunub. Qazanclarınıza da buradan ə, baxa bilərsiniz. Əgər ki depoya qatırılmışsa marjin əməliyyatları falan hamısı var. Trading bot, yəni bot sayəsində alım-satımlar edirsiniz. Burdan da ə, istəsəz, əgər birjayə girmək istəməsənsiz, məsəl üçün bir Bitcoinə baxın. Burdan maksimum 5dir. Məsəl üçün 0.5 Bitcoin-a baxın, burdan çevirə bilərsiz. Bunun üçün də hesablaması var. Yəni bunu ə, asan bir şəkildə edə bilərsiniz. Hə, çox cüzi miqdarda, ə, necə deyim, faiz tutdur. Və OKX okay, birjası ilə əlaqəli videomuz bu qədər idi. Əminəm ki, ə, bir çox yerləri sizlər üçün göstərdik. Başa düşmədiyiniz ə, məqamlar olsa Reylərdə qeyd edən dostlarım, əlimizdən gəldiyi qədər sizin suallarınıza cavab verməyə biz də çalışırıq. Sağ olun, hələlik.